Arif Quliyevin vəziyyəti ağır olaraq qalır. Bu barədə xalq artistinin müalicə aldığı xəstəxananın reanimasiya və intensiv terapiya şöbəsinin müdiri Emil Qasımov reala açıqlamasında bildirdi. Arif Quliyevin hal-hazırda vəziyyəti ağır stabil olaraq davam edir. Süni tənəffüs aparatı dəstəyindədir. Parametrlər doğrudur, qənaət bəxş deyil tənəffüs parametrləri. Ancaq xəstə yaşayır və vəziyyəti ağır stabildir hal-hazırda. İntensiv müalicə davam edir. Qeyd edək ki, təxminən 10 gündür COVID-19-a yoluxan Arif Quliyevin ağciyərinin 90% zədələndiyi üçün süni tənəffüs aparatına qoşulub.